Ekberov Cəmal adlı sosial şəbəkə istifadəçisi bir neçə gün öncə fırıldaqçıların hədəfinə çevrildiyini, aldadılaraq hesabından 3000 manat uğurlandığını yazıb. O qeyd edir ki, 055-000-2212 nömrəsinə zəng edərək, özünü Kapital Bankın Təhlükəsizlik Xidmətinin əməkdaşları kimi təqdim edən şəxs hesabındakı pulu sığortalamaq adıyla bütün informasiyanı ondan alıb. Onlayn tələyə düşdüyünü anlayan kimi, o 196 çağrı mərkəzinə və 102-yə zəng vurub, amma artıq gec olub. Hesabından 3000 manat çıxarılıb. Sosial şəbəkələrdə bu cür dələduzluq halları ilə bağlı xeyli paylaşımlar var. Əsasən, WhatsApp sosial şəbəkəsi vasitəsilə zəng edərək və ya SMS yazıb özlərini Kapital Bankın işçisi kimi təqdim edirlər. Vətəndaşlardan bank kartında hansısa problemi araşdırmaq üçün kart nömrəsi və PIN kodunu istəyirlər. Bu məlumatları əldə etdikdə isə vətəndaşın bank hesabındakı vəsaiti oğurlayırlar. Kapital Bankın İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Pərviz Sədrəddinov Mediapostda açıqlamasında məsələyə aydınlıq gətirib. O bildirib ki, verilən sorğular zamanı müştərilərdən heç bir halda kart məlumatları soruşulmur. Ona görə də vətəndaşlar üçüncü şəxslər tərəfindən hər hansı kart məlumatı soruşulan zaman diqqətli olmalıdır. Müştərilərə müraciət edərək bildirmək istərdik ki, öz kart məlumatlarını, 3D security kodunu və digər göstəriciləri heç bir halda üçüncü şəxslərə verməsinlər. Əgər hər hansı bir müştəri bunu edibsə və dələduzlarla üzləşibsə, yaxşı olar ki, kartını dərhal bloklasın və banka bununla bağlı müraciət ünvanlasın. Bank həmin o məbləğin silindiyi platforma və əməliyyat haqqında müştəriyə geniş məlumat verəcək. Sonra kartın sahibi həmin məlumatlarla birgə hüquq mühafizə orqanlarına müraciət etməlidir. Qeyd edək ki, vətəndaşların müraciətləri əsasında Daxili İşlər Nazirliyində araşdırma aparılıb və Nazirliyin baş mütəşəkki Cinayətkarlıqla Mübarizə İdarəsinin həyata keçirdikləri əməliyyat zamanı bu kiber cinayətləri törədən mütəşəkkil dəstənin başçısı Cahat Hüseynov, onun qardaşı Nicat, qohumu Fərman Hüseynzadə, eləcə də Xanna Əliyeva və Dilşad İsmayılova saxlanılıblar. Onların yaşadıqları paytaxt ərazisində yerləşən evlərə baxış zamanı çoxlu sayda elektron sübutlar aşkar olunaraq götürülüb. Bəs bank müştərilərinin dataları kiber cinayətkarların əlinə necə keçir və belə halların qurbanı olmamaq üçün hansı qaydalara riayət etmək lazımdır? İnformasiya texnologiyaları üzrə ekspert Elşad Yusifli Mediapostda bildirib ki, məntiqə uyğun olaraq kiber cinayətkarlar daha çox müştərisi olan bankların adından istifadə edirlər. Bu cür dələduzluq halları əsasən böyük banklarla əlaqəli olur. Ona görə ki, onların müştəriləri çox olur. Dələduzlar belə bir bilirlər ki, 10 nəfərə zəng eləsə misal üçün, onun 5 dənəsi ən azı bu bankın müştərisi ola bilər. Ona görə elə bir ki, bu cür hadisələrdə əsasən böyük banklar seçilir. Ekspert bildirir ki, ümumilikdə kart məlumatları və bankdan göndərilən SMS-lər heç kimlə paylaşılmamalıdır. Vətəndaş heç bir şəkildə sosial mediada və yaxud da tanımadığı adamlarla kartının şəklini və yaxud da 16 rəqəmini heç kimə paylaşmamalıdır. Diqqət edilməsi gərəkən məqam odur ki, gələn SMS-dəki kodu heç kimə demək olmaz. Bunu hətta bankın əməkdaşı belə sizdən soruşa bilməz. Sizin telefona gələn SMS kodunu siz heç kimə deməsəniz, heç bir şəkildə sizin kartınızdan oğurluq eləyə bilməzlər. Üçüncü məqam kartın PIN kodudur. Kartın PIN kodu da çox konfidensial məlumatdır. Bunu hətta bankın özü sizdən soruşa bilməz. Əgər kimsə bunu sizdən soruşursa, bankın adından və yaxud da başqa bir məqsədlə, bu 100% siz başa düşməlisiniz ki, burada bir dələduzluq hadisəsi var. Yəni bu məqamlara vətəndaş diqqət eləməlidir.